Time Test Bankından Interjection mövzusuna baxaq sayfa 112-də. Birinci sualda yanlış ifadəni tapaq. A variantında the interjection like wow, oh, what, etc. expresses sudden mood emotions and feeling with emphasis. Burada deyir ki, wow, do, in why, nə kimi nidalar, qəfil mood. Əhval ruhiyyəni, emosiyaları və hissi ifadə edən, vurğulayan bir ifadədir, vurğulayan bir ifadədir, düzü. B variantında deyir ki, nidalar free patrol speech, yəni azad sərbəst nitq səsidir, müxtəlif emosiyaları ifadə edən azad nitq səsidir, düzdür. Sonra C variantında deyir ki, nidalar qrammatik funksiyası yoxdur, cümlə quruluşunda doğrudur. D variantında deyir ki, nidalar burada, sonra sus, yaxşı, indi kimi nidalar danışan iradəsini bildirir, dinləyənə müraciəti ifadə edir. Y variantında isə deyir ki, əsas nitq səsidir, müxtəlif emosiyalar ifadə edən əsas nitq səsidir, yanlışdır, çünki nida free patrol speech, yəni azad, sərbəst nitq səsidir, ona görə Y variantı səhvdir. İkinci suallara baxaq. İkinci sualda da biz burada səhv variantı tapmalıyıq. A variantında deyir ki, primary interjectionlar nida kimi yaranıb, belə də işlənirlər. Sonra B variantında deyir ki, nidalar cümlə sözdür. Sonra C variantında deyir ki, nidalar hey, you kimi nidalar kimisə diqqətini ifadə etmək üçün istifadə olunur, düzü. Sonra D variantında deyir ki, secondary interjectionlar, yəni başqa nitq səsidir. Burada deyir ki, başqa nitq səsidir, hiss həyəcanlı deyilir, olur nida. Amma burada deyir ki, burada deyilir ki, başqa nitq səsindən götürülməyib, ona görə yanlışdır bu. Amma başqa nitq səsindən götürülüb, hiss həyəcanlı deyilir, olur nida. Ona görə də bizim D variantımız yanlış cavabdır. Yəni başqa nitq səsi də əslində hiss həyəcanlı deyilir və olur nida. Burada isə yanlış verildiyinə görə, yəni deyilə başqa nitq səsindən götürülməyib, ona görə D variantı səhvdir. Y variantı isə düzdür. Y variantı deyir ki, well, now, the, here, secondary interjection-dır. Düzdür, secondary interjection-dır. Başqa nitq səsindən yaranmış. Secondary interjection-dır. Burada yanlış D variantı idi. Üçüncü suala baxırıq. Üçüncü sualda yenə səhv tapacaq burada. A variantında nidalar gəmgənlik emosiyalarını ifadə edir. Doğrudur. B variantında well done, bravo, brilliant. Bunlar, bu interjectionlar diqqəti ifadə etmək üçün işlənir. Düzdür. Sonra C variantında ha, aha, what, hey, a, o, etc. Və s. interjectionlar, nidalar təcrübə ifadə edir. Doğrudur. Bu da D variantında hurra, wow, hurray. Bu nidalarda xoşbəxtliyi, sevinci ifadə edir. Y variantında isə look, behold. Bunlar deyir ki, hamısı kimsə görüşəndə, kimləsə görüşəndə sevinci bildirmir. Amma burada hamısı sevinci hamısı bildirmir. Amma burada deyir ki, hamısı sevinci bildirir də. Ona görə yanlışdır Y variantı. Məsələn, look, behold, attention bilir, diqqəti bildirir. Sonra, hurray, joy bildirir, dear me, surprise bildirir. Ona görə Y variantı səhvdir. Dördüncü suala baxırıq. Dördüncü sualda düzgün variantı seçək. Burada, well, secondary interjection-dır, düzü, əmr mənası var. B-də primary interjection-dır, yanlışdır. C-dədir, well, adverb deyil. Burada deyir adverb-dir, amma adverb deyil, bu adverb-dən götürülmüş secondary interjection-dir. Ona görə burada bir dənə A variantı doğrudur. Beşinci suala baxırıq, burada deyir hello. A variantı burada verilmir, B ilə C sadəcə verilib. B variantında hello deyir secondary interjection-dir, salama mənası var, doğrudur B. C variantında deyir primary interjection-dir və diqqəti mənası vardır, yanlışdır, B variantı doğrudur. Ona görə only B-ni götürürük. Altıncı suala baxırıq. Altıncı sualda burada pleasure, məmnunluq ifadə edən
Biz nidanı tapmalıyıq. A'dadır. A, this coffee is great. A, bu coffee'dir, möhtəşəmdir. Burada plajı olduğuna görə only one, biri götürürük. Sonra 7-ci sualda strong hesitation, bu da şübhə tərəddüdü bildirir, ifadə edir. A variantıdır, Delhi is the capital of air. Air burada e mənasındadır, yəni şübhə bildirir. Delhi Hindistan paytaxtıdır, biraz şübhəni bildirir, tərəddüd edir. Ona görə A variantı doğrudur. B variantı da ev disgust'ı bildirir. C variantı da cheers, surprise, yəni təəccübü bildirir. D variantında what do you think of that? Sən bu A, sən deyir, nə fikirləşirsən bu barədə? Diqqət çəkir burada. Attention'ı bildirir. Deməli, burada A variantı idi. Hesitation, tərəddüdü E bildirirdi. 8-ci suala baxırıq. 8-ci sualda ev bu disgust iyrənməni biz tapırıq. Evdir burada deyir nə desə içində milçək var. Ona görə A variantı doğrudur. B variantı deyir mən surprise bildirir. C variantı A ağrını bildirir. Deyir mənim barmağım ağrıyır. D variantı da we diqqəti çəkir. E variantında isə approval bildirir. She looks so cute. Necə də şirin görsənir. Burada isə approval bildirir. Deməli bizə A variantı lazım idi. O da disgust bildirir. 9-cu suala baxırıq. 9-cu sualda uyğunlaşdırmalıyıq. Ev B-yə uyğundur disgustda. We C variantına uyğundur. C-də uşaqlar sevinəndə adətən we deyirlər. Sonra D 3 isə D-yə uyğundur. O deyə uyğundur. Yəni yazığı ki, məsələn, yazığı gəlmək mənasında deyirlər. O 4-də isə qaş, bu isə aman tanrını deməkdir. O da A-ya uyğundur. Surprise təcrübə bildirir. Deməli düzgün variantımız 9-u A-dır. Onun suala bax, onun sualda interjection-dir. Exclamatory. Yəni emosiyaları bildirir. Sonra B variantı, daha doğrusu ikinci cümlədə onomatopiya nədir? Təbiət səsləridir. Yəni insanlar, insan dili ilə yan ıslanır təbiət səsləri, heyvan səsləri. Buna şırdır aiddir. Düzdür, şırdırdır. Yəni bunlar aiddir. Deməli, iki də doğrudur. Üçdə deyir ki, bir də doğrudur, iki də doğrudur. Üçdə deyir ki, tipik olaraq interjectionlar üç kateqoriyaya ayrılırlar. Həmin o kateqoriyalarda emotive, volitive və kognitivdir, doğrudur. Deməli, all above-dır. A variantı doğrudur. Keçdik 11-ci sualda. Burada deyir, müəyyən eləməli düzgün variantı. Məsələn, A, this coffee is good. Bu, plajadır. Və 2-də isə Z, you are. Bu, sən buradasan deyir. Bu isə surprise təəccüb bildirir. Ona görə bir də götürülüb pləjə, ikində surprise A variantı. 12-ci suala baxırıq. 12-ci sualda congratulation təbrikdir. Cheers, şərəfə neysə badəni qaldıranda congratulations deyilir və da cheers şərəfə deyilir həmin vaxt. Ona görə A variantı doğrudur. 13-cü sualda həmin bu verilən sözlər evdir. Şutdu, rəddə, həmin bu. Bunlar displeyizə eylənmə, yəni displeyizə qeyri məmnuniyyəti ifadə eləməyən sözlərdir də. Ona görə A variantı doğrudur. 14-cü sualda, oh my gosh, bu da isə, oy mən aman tanırım, surprise mənasında işlənir. Ona görə burada A-nı götürürük. 15-ci sualda isə şut. Həm əsas fiil kimi işlənəcək, həm də lənət olsun kimi nidada işlənir. Ona görə yalnız burada aid olmayanı çıxartmalıyıq, bir dənəsi fərqli olanı çıxardırıq. Orada da şut, birinci cümlədəki şut lənət olsun deməkdir. Nidada ona görə anı götürür. Digər variantlarda işlənən şutlar isə fiildir. Əsas fiildir. Ona görə bizə bir lazım idi. Fərqli olan o da birinci cümlədəki şutdur. Lənət olsun deməkdir. Should I forget my brother's birthday? Lənət olsun deyir. Mən qardaşımın ad gününü unutmuşam.